Salam dəyərlisəizlərim, hər vaxtınız xeyir olsun. Mən Fəs Akademinin Azərbaycan dili və ədəbiyyat müəllimi Tüksəlmirsəyev. Bilirik ki, ədəbiyyatdan 5 əsər istəyir Abitur int bütün ədəbiyyatdan olan imtahanlara 5 əsər orijinal variantdan alınır. Onlardan biri də Keçən Həmzənin qratı qaçırması qıldı. Bu gün bu izahımda çalışacağam tam orijinal variantdan, imtahana düşən variantdan hər şeyi xırdalığı ilə, detalları ilə isənimə. Siz əgər mənim abituriyentlər üçün olan qruplarıma qoşulmaq istəyirsinizsə, 077 598 3800, miq sertifikasiya, yəni müəllimlər üçün olan qruplarıma qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənim hər ay yeni həm Azərbaycan dilindən, həm də ədəbiyyatdan onlayn qruplarım dərsə başlayır. Gəlin başlayaq. Keçal həmzənin qratı qaçırması qolundan. Baxın. Bu bağda dəhəalatından sonra xodkar ətrafına, ətrafında olan bəylərə namələr yazır. Adlı sanlı paşaları, pahlavanları, büğülləri kimlər var idisə hamısını çağırır, tökür yanına bir məclis qurur. Məclis, məclisdə Xotkar qayıdır deyir ki nə qədər ki bu krooğlunun səsi kəsilməyib, çox böyüməyib. Yəni görürsüz ki, yavaş-yavaş bu inkişaf edir. Bu qədər bu bəyləri, paşaları mən bura çağırmışam ki, siz buna bir əncam qulaq, yığışaq bir əncam qulaq. Yada ki, axırda görəcəyi ki, o qoşun düzüb şəhərlərimizi, kəndlərimizi alır. İdey ondan sonra elə çoroğlu şah olsun, xotqar olsun. Biz də onun nökərindən yadından olaq, əlinin altında işləyək. Bir tədbir görün, paşaların, bəylərin. Və bundan sonra bəylər başlayırlar. Birinci deyirlər ki, aldadaq qonaq çağıraq, tutub darağacından asaq. Bəylərdən biridir. biri deyir ki, ikinci bir fikir adamlarından ələ keçirək, pul verək, yəni qızıl verək, onu öldürtdürək. Elə xəyanət eləsin öz adamlar. Və başlayır mübahisə. Biri deyir, "Yo, sən başa düşmürsən." O deyir, "Sən qorxaqsan, nə bilim." Və sairə belə hadisələr olur, səs-küy qalxır, ağız deyəni qulaq eşitmir və burada panika yaranır. Birdən Toqadlı Həsən paşa qayıdır ki, ə Hansı Həsən Paşa idi bu? Koroğlu'nun atasının gözlərini çıxarılmasına, yəni məsləhət görən Həsən Paşadır bu. Həmin Həsən Xan da onun gözlərini çıxartdırıb onu dünya ışığına həsrət qoymuşdu. Koroğlu ilə bunun əvvəldən ədavəti var idi. Və Xodkarın bu Həsən Paşa ümumiyyətlə Xodkarın ən yaxın adamlarından biri olur. Onun sağ əli olur. Səfəsnəmşə başda oturar, ağsaqqallarından biri idi. Və ə, Həsən paşa da bu məclis idi. Görür ki, bu yolda bəylərin, xanların heç biri Koroğlu üstə getmək fikrində deyil, hamısı qorxurlar. Xotuchar üzünü Həsən paşaya tutur, deyir: "Həsən paşa, söz sənindir." Həsən paşa da hiləcər. Əlindən hər e, şi, hilə qaçmayan belə bir şəxsiyyət idi qaydır deyir ki, xodukar sağ olsun, xodukarın ki bir əmri var, başımızın üstünə, biz onun yerinə yetirməliyik. Mən bu işi görərəm, koroğlun tutub gətirərəm və xodukarın sayəsində onu İstanbul şəhərində dar ağacına mənasaram. Və mən bir tədbir bilirəm. Amma bu məclisin içində Bu tədbiri demirəm. Niyə demirəm? Çünki Koroğlu'nun çoxlu adamları var ki, bölük-bölük gəlib məclislərdə otururlar, söhbətlərə qulaq asırlar, sonra gəyib xəbər verirlər. Sənə fikrimi təhlikdə deyəcəyəm. Məclis adamları Həsən Paşa'nın bu sözünə bəz pis olurlar, dalaşırlar ondan. Xotigar Həsən Paşaya əhsən deyib deyir sağ ol, belə bir düşünə bildin. O deyir ki, Həsən paşa xotkar məclisi dağıdır. Həsən paşa ilə xotuşar tək qalırlar. Bu zaman Həsən paşa qayıdıb deyir ki, Koroğlu bu sad çox güclənib, onu aldatmaqla tora salmaq olmaz. Onu ancaq üç tərəfdən bu Koroğlu ilə Bolubəyin əvəlinə oxşuyur. Qoşun çəkib ona hərəkətli halqıya alaq və hamısını bir dəfəmə qırağ qurtaraq xodcar deyir ki ə, sənə 40 gün müddət verirəm. Əgər onu yox elədin, yox elədin. Yəni səni özümə sədrazəm eləyəcəm. Özümdən sonra ikinci adam olandır. Yox, yox eləyə bilmədin, onda elə mən səni yox eləyəcəm. Həsən paşa qayıdır deyir ki, sənə qurban olum. Bunu eləyərəm, amma mənə bütün güc verməsən. Paşaların, böyüklərin kim varsa, həmsin ixtiyarın ver mənə. Mən Gedim Çoroğlu məhfilliyəm. Və Xodcan qayıdır deyir ki, bəli, küll ixtiyarsa nə varsa 40 günün ərzində kiçik əsgərindən tutmuş generalına kimi hamısı səlində. Həsəm paşa baş əhəb getmək istəyəndə Xortukar qayıdır ondan bir şey də istəyir. Bax burasdan çox diqqət eləyin. Deyir Zalım oğlu bu tərəfə bir də nə karvan buraxmır Çoroğlu. Bu qədər əlində adam var ikənə mənə Ə, biraz bizim ə, bu zonuya, bu yerə mal gətirsərsən. Yoxsa bütün şəhərdə danışırlar ki, xotcar, koroğlu ləndi aciz qalıp mal gətirə bilmir. Həsən paşa deyir, o da mənim gözüm üstə. Həsən paşa ya ə, namə verilir, məktub göndərir, Həsən paşaya güc verir. Qasid namələri ə, hamıya paylayır, aparır, paylayır hər kəsə. Həsən paşa da gəlir. Toqata qayıdır. Gözəl bir məclis düzəldir, böyük bir məclis düzəldir. Böyük hər kəsi, böyük sərkərdələri, qoşun böyüklərinin, pahlavanların hər kəsi dəvət eləyir bura. O qayıdır deyir ki, bilin, ağah olun ki, bizim tədbirimiz belədir ki, koroğum üstünə üç tərəfdən hücum çəkəcək və o göz açmağa macal tapa bilməsin. Səsə purayırmaqda mənim əsas məqsədim da, odur ki, deyəsiz görüm kim bu işə qola, qol qoya bilər. Bir tərəfdən mən hücum eləyəcəm. İkinci və üçüncü tərəfdən kimlər hücum eləyə bilər? Kimlər gedə bilər? Burdakı bəylər, paşalar da sullar. Onda deyir ki, birini mən özüm aparacağam. Digər ikisinə adam axtararam. 2 dənə bada doldurur, yəni belə deyək, stəkanda Şarap içilən, çaxır içilən, stəkan doldudur və içinə hərəsinin içinə bir dənə qızıl atır, dəyərli bir qızıl atır. Deyir, kim bunu içib əhd eləsə ki, gedirəm. Onda bu qızılı dona verəcəm, ondan sonra da onu ihyaya eləyəcəm, hər şey verəcəm. Bu tərəfdən bir cavan adam ayağa qalxır. O cavan adam kim idi? Bolubəy. Sonra Bolubəy də koroqlıya geyib hücum eləyəcək. Həmin o qoldakı Bolubəy idi o Ərzincan qalasında qoşun bəyidir, komandanı idi və özü də igid oğlan idi. Amma Həsən paşanın qızı Dünya xanımı sevirdi və Dünya xanım da ona getmək istəmirdi. Həsən paşanın özünə də cürət elayıb elçi göndərə bilməmişdi. Qorxur. Çünki Həsən paşa qızların çox istəyirdi. Bunu bəy gərir qaydır deyir ki, bə salam mən getmək istəyirəm. Həsən paşa deyir: "A, elə bilirdim ki, quşu axırda sən gedəcəksən." Volubəy deyir: "Paşa sağ olsun, sən bilirsən ki, mən bu işin öhtəsindən gələrəm, ancaq mənim bir şərtim var." Həsən paşa deyir ki: "Şərtin nədir?" Volubəy ilə gəl adam nec adam idi? O deyir ki, <laughs> hətta şeytana papaq tikən adam imiş. Ucadan deyir: "Paşa, mən bilirəm ki, bu xotgar əmridir. Bu əhdə də, yəni arxa iləm, ki nə olursa olsun verəcəksən. Mənim sözüm onda deyil. Mənə, mənim şərtim budur ki, məşhur bir pəhləvan var, Qəcəralı, bir də məşhur bir e, mehtər var, hansı ki, bu mehtərin adı Mehtər Murtuzdur, Murtuzdur onun adı. Düz 7 il çoroqluya mehtərlik eliyib. Onları mənə verəsən, çünki o çənli belə onlar yaxşı tanıyırlar. O da deyir ki, şərtin şəkərsə başsa, verdim sənə. Qulu bey badəni içir, ləri götürür cibinə qoyur. Bundan sonra Həsən paşa ikinci badəni doldurub deyir ki: "İndi növbə ikincindidir." Elə bu vaxtda bir məktub gətirən qasid özün salır içəri, deyir ki: "Başəyir, deyir ki: "Bəs ikinci Ərəb Reyhan bəsmə namə göndərib, məktub göndərib ki, Hasan paşa eşitmişəm çoroğun üstünə qoşun çəkirsən. Bil, aka hol çoroğlu mənimdə düşmənimdir. Mən də onun üstünə getmək istəyirəm. Hasan paşa buna sevinir, çünki ikinci adamı tapa bilmirdi və ikinci adam da öz ayağı ilə onun yanına gəlmişdi. Hasan paşa badəni qaldırıb qasidə verir. Qasid içir, deyir içindəki ləli də afar, ağana ver. Qasid vadəni içir, ləni öpür cibnə qoyur. Getmək istəyəndə Həsən paşa deyir ki, onu aparın, gídistirin, sonra ə, salın yola keçsin. Vəzir soruşur ki, məktub kimdən idi? Deyir ərəb Reyxandan. Bəs ə, bir tərəfdən də ərəb Reyxan hücum eliyəcək. Lap yaxşı bir tərəfdən Ərəb Reyhan, bir tərəfdən Həsən Paşa, bir tərəfdən də Bolobəy. Bunlar qərarlarını verməklərində olsun. Birdən Mehdər Murtuz qayıdır, deyir ki, başərləyir, qayıdır ki, Paşa sağ olsun. Xotkara da mən qurban olaram. Özün salır yerə, özün qoyur yerə. Nə qədər ki çoruğlu qıratın üstündədir, onun bütün gücü qıratdadır. Və biz ona heç nə eləyə bilmərik. Koroğlu nu əgər burdan Koroğlu nu əgər məğlub eləmək istəyirsənsə, onu məhv eləmək istəyirsənsə, birinci onun qratını əlindən almalısan. Bu da elə bir adam olmalıdır ki, keçsin Koroğluun Koroğluun yanına, Koroğlu nu aldadsın və ondan qratı alıb gətirsin. Həsən paşa qəribə gəlir, deyir ki, kim gib yani gətirə bilər. Belə baxırlar hamıya, hamı da başını aşağı əyir. Və bu vaxtı keçən həmsə adında heç sayılmayan, hər tərəfdən başmaq oğruyan, nə bilim oğru bir insan, pusqun oğurlayan bir insan ə, gəlir ortalığa. Məclisin ortasına deyir ki, paşa sağ olsun, mən bu işə gedərəm, qratı gətirim ə, və gətirə bilmədim də mən öldürər də. Yəni heç bir problem yoxdur. Mm Həsan -hmm. Paşa deyir ki, bala, əgər gib ə, qıratı gətirsən, səni dünya malından qane eliyərəm. O deyir, mənə dünya malı lazım deyil, deyir, sənə bəylik verərəm. Deyir, mənə bəylik də lazım deyil, deyir, sənə oğulluğa götürərəm. Qayıdır ki, mənə oğulluqla lazım deyil, bəs nə istəyirsən? Mən sənin qızın, Hasan paşanın ikinci bir qızı var idi. Dona xatını istəyirəm. Və bu Dona xatını da e, məndən əgər söz ver ki, evləndirəcəksən, Dona xatını mənə verəcəksən, mən onda razı olaram. Hasan paşa birinci razı olmaq istəmir ki, bir qızı ona verdim, bir qızı buna. Sonra razı olur və ə qaydır ki, sənə 40 gün müddət verirəm. Get Koroğludan 40 gün müddətdə o atı al, gətir. Keçən Həmzə deyir ki, mənə icazə verin. Gedirəm məclisdən çıxır. Həsən paşa şad olar, yiyillər içirlər, bunlar öz işlərində olsun. Mhm. <laughs> Və asas hardadır? Hə. Bir gün Həsən keçən Həsən düşür yolə, çoroğlu ağ qayda oturub karvan yollarına baxan vaxtı görür ki, bir nəfər gəlir və Həmzə də gəlib qayanın dibinə çatır. E, Yuxarı dırmaşmaq istəyəndə çoroğlu qaydan düşür onun yolun kəsir. Deyir: "Dayan, t görüm hardan gəlmisən, hara gedirsən? Bax bu hissəsən çox diqqət yetirin, burdan sual saldılar imtahana." Deyir: "Həmzə baxdı ki, qabağındakı bir oğlandır, bir oğlandır, adamın üzünə üzünə baxmağa ürək elmir. Boy, buxun, qol, bilək, e, süyücün əti qat-qat tökülüb belə təsvir eləyir e, və o hiss elir ki, e, bu Koroğludur. Bax, keçən həmsə bildi ki, Koroğludur. Keçəl həmsə görən kimi tanıyır ha Koroğlunu. Keçəl həmsə ilk görəndə tanımır söhbəti səhvdir. Keçəl həmsə Koroğlunun görünüşünən tanıyır sadəcə olaraq bildirmir özün tanımazlığa vurur. Bax buradan imtahana dəfələrlə sual düşür. Burasına diqqət yetirin. Qaidir deyir ki, e, Koroğlu nə axtarıram? Koroğlu soruşur: "Nəyiniyəsən Koroğlulu?" Həmzə deyir: "Mənim e, Qadambala məni canıma gəlsin, mən ixtiyyam, ömrümü günümü bəy paşa qapısında çürütmüşəm. Amma Mən keçələm deyə mənim başıma cürbəcür oyunlar gəlir. Eşitmişəm ki, burada Koroğlu adında mərd bir oğlan var. Koroğlunu deyib gəlmişəm. O çox mərd adamdır. Çörəyə qızqanan deyil. Mənə inşallah yemək verər, yem verər. Koroğlu deyir ki, "Bəs sən dediyin o Koroğlu mənə." Bunu deyir ki, həmsə ağlayır. Koroğlunu Həmzəyə yazığı gəlir, deyir: "Dur gedək. Yəni o köroğlu mənəm. Bir tükə çörəkdən örtü, ağlama. Koroğlu Həmzəni gətizilməkdə olsun. Bir cədəiqə başlayaq. Aha. Koroğlu Həmzəni gətizdirməyə də olsun. Və bir cədəiqə burdan başlayaq. Hə. Həmzə qayıdır, deyir ki: "Mən bilirəm ki, Sən mənə nə kebabçı eləməyəcəksən, nə də şarapçı eləməyəcəksən. Mənə bir dənə at tapışır, bəsliyim, dədəbaba sənətim budur. Götürür, gətirir bunu çənnini belə. Birdən dərlər həmsəni görüb deyirlər ki, bunu hardan tapıb gətirdin? Xanımlar istər istəməz deyinlər. Nə lazımdır bu? Koroğu qaydır deyir ki, görsüz yazğın bilirik bizlər niyə? Yəni onun atağı Keçən həmsə yavaş-yavaş başlayır qapda-bacada qurdalanmağa. Xanımlar nəyə buyurursa ora gedirlər və yavaş-yavaş keçən həmsənin hörməti artmağa başlayır. Amma koroqlu güvənsə də xanımlar, bəylər güvənmirlər. Mhm. Keçəl koroqlu keçən həmsənin dik başlığını görür və onun adına kəloğlan qoyur, koroqlu qoyur ha, onun adına kəloğlan. Bunu da yaxşı yadda saxlayın. Və bir güc yabısı, ya Yabı bu da e, at Əldən düşmüş ata ən çox yabı deyillər. O qədər arıq bir yabı idi ki, keçər həmzə deyir ki, buna bax, bunu müqayət ol. Bundan keçər həmzə başlayır buna müqayət olmağa və özün isbat eləmək istəyir. Bütün heyvanların yemindən oğurlayır, buna verir. 1-2 gün içində yabı nə ilə kökəlir ki, dərsinə sığmaz eliyir. Bir gün kör oğlum tövlüyə gələndə görür ki, abı necə gözəl kökəlib, götürür dıratı. Və Rona Dürat deyərək oğlan yaman arıqlayıb. Düratı e, verirəm sənə, sən ona qulluq elə, onu kökəlt. Keçən həmzə Dürata yaxşı baxır, başlayır kökəlməyə. Koroğlu görür ki, necə də gözəl kökəli. Və birdən-birə dür atın arpasını kəsər. Yeminə azaldı, dürət başlayır arıqlamağa. Koroğlu görür, soruşur ki, ay Keloğlu, bu at nə oldu? Belə gündən-günüə dala gedir. Bəkcə yaxşı baxmırsan, keçələmizə deyir ki, mən əlimdən gələni eləyirəm, amma at gecə-gündüz içəridə başından bağlıdır, ayağından buhovludur. Onu çıxarıb çöldə gəzmək lazımdır. Bunu da eləyir ki, Koroğlu onun buhovunu ona versin, sonra da qır atın buhovunu versin. Koroğlu ona dür atın Baxan, Koroğlu çıxardı Duratın açarını keçər Həmzəyə verir. Yenə də ə, xanımlar, bəylər buna narazılıq eləyir ki, Ay Koroğlu, bəsənleyinsən, tanımadığın, bilmədiyin bir adama etibar eləyib bu xovun açarını niyə verirsən? Və Koroğlu deyir ki, qorxmayın, heç nə olmaz. Keçən Həmzə dürəhtə çıxardır, gəhsdirir, özünü öyrəşdirir, həm də yemin də çoxaltdır, kökəlir, yaxşı olur. Amma keçən həmzə baxır ki, bizdə bir 40 gün söhbətdə varaxı bu iş 40 günə həll olunmalıdır və artıq bir ay. Demək olar ki, 30-35 gün keçib. Bilir ki, qratın açarını Koroğlu heç vaxt verməyəcək. Ona görə də mən bunu aparıb toqata Ordan əpillər ki, qıratanslı dürətasıdır. Hapsan paşanın qızını alım. Qızını alandan sonra daymaya nə deyəndik ki, sonradan da deyərəm ki, səf gətirmişəm, bilməmişəm və s. ayə. Keçər həmsə gecə yavaçaq düratı götürür gedir. Asta qaça naməddi qaçır. Səhər açılır, mehtər gəlir. Dəli mehtər gəlir. Atlara baxanda görür nə dürət var, nə də keçər həmsə. Koroğlunun yanına gəlir, Koroğlunun tan yerinə ki nə dürət var, nə keçər həmsə, keçər həmsə dürəti götürüb gedib. Dəlilər bir-birinə dalaşırlar, çaqnaşırlar, Koroğlunun üstünə tökülüşürlər. Ki biz sənə dedik Koroğlunu günahlandırırlar. Koroğlu qayıdıb deyir, dürət gedib qrad durar, mən durur, mən gedib onu tapıb gətirərəm. Mən adca məzəmmət eləyin, mən adca dan, danlıyı məni besləyin. E, və dərlər də dalaşırlar bunanki gedərsən, gətirərsən, ey. Allah bilir o hara gedib, sən nə bilirsən hara gedir. Koroğlu çox əsəblənir, amma özü təqsirkardır deyənə heçnə deməyir. Eyvaza deyir ki, mənə şaraf ver. Eyvaz şarab gətirir, içir. Dərləməhtərə deyir ki, atı yəhərlə. Bu vaxtı qratı Koroğlu minir. Duratın 3 günə getdiyi yolu qrat 1 günə gedirdi. Keçən əmzər xəyə baxır görür ki, koroğlu gəlib ona çatmaqdadır. Yolda da bir dəyərmana girir keçən Həmzə 40 dəyərmanlar deyilən bir yer var. Orda girir dəyərmana və e, görür orada dəyirmançı var. Dəyirmançıya deyir: "Təs çıx çülə." Dəyirmançı çıxır çülə deyir: "Nə istəyirsən?" Həmzə koroğlunu göstərir ki, bax o gələn koroğludur. Onun e, ilxсына atlarına qotur düşüb, yani, belə böyük böyük, böyük yaralar oldu, deyir qotur tökdü filancəs qaşınır. Tamrov da deyirlər ona. Həkim ona deyib ki, əgər dəyirmançı beynini tapıb gətirib o qoturların üstünə vırsan, atın qoturları sağalar, dəyirmançı dər olur ki, Koroğlu mənim beynimi aparmağa gəlir. Keçərəmiz deyir, qorxma. Mən onun məğlub eləyərəm, paltarını ver mənə. Sən git gizlən. O, o tərəfdə gizlən. Donuzluq, donuzluqdur, zibillik deyirlər. O arpanın qabığı yadı tökülən yerə donunculuq deyirlər, zibilliyi. Dəyirmanın zibilliyi. Hə, mən koroğluğun ağzını bir yana salarım, çıxar gedər. Başın Allahdaram. Dəyirmançı paltarını çıxardır verir keçəl həmziyə. Keçəl həmzi tez paltarı geyinir, özün atır onun içinə. Bu vaxt koroğlu gəlib çıxır. Koroğlu deyir ki, ay dəyirmançı çıx çörək, keçəl həmzə çıxır dəyirmançı cildində heç bilinmir. Deyir ki, və sənin çox deyir bura bir adam gəldimi buraya girən atın neçə oldu deyir girdu dey o dərmanın donuzluğunda gizlənib koroğlu içəri girib donuzluqda onu tapmaq istəyəndə bilmədən qratın yəhərin verir keçəl həmzənin əlinə keçir koroğlu girir donuzluğa deyir ay keçəl çölə çıx dəyirmançı biraz o tərəfə çəkilir o dəyirmanın belə daşları var ha o daşa yaxınlaşır Çoroğluya deyir ki, hara çıxım? Sən ə, atların qoturuna dərman olası mənim beynim yoxdur. Ölsəm də çıxmaram. Çoroğlu da deyir, ay, ay keçər, qotur nədir bala? Beyin nədir? Çölə çıx görüm. Sən beyninin nə iləmən? Qoğu gördü yox bu çıxmar. Burasından çox diqqət yetirin. Dərmandan çıxmaq istəmir, irəli yəriyir. Dərmançı lapdibə çəkilir. Çoroqlu bir addım da irəli gedəndə dəyirmançı küncə qısılmaq hiss edəndə paltarı ilişdirir dərmanın çarxına. Buradan diqqət itirin. Çax az qalır ki, dəyirmançını bir tər eləsin, yəni öldürsün. Çoroqlu dəyirmançını çəkir bayıra, çıxır yəni qoymur ölməyə. Ba, bu yeni variantda çoroqlu dəyirmançını ölməyə qoymur. Dəyirmançı ölmür ha burada. Çəkir bayıra, görür ki bu bu başqa adamdır, qoy kənara. Burda ölmür. Amma əvvəlki kitablarda, yaşıl düzlü müntaqabatlarda, köhnə kitablarda verilir ki, ölür. Ölür, söhbətin yadınızdan çıxırdın. Ordan oxumu sussa da onu yaddan çıxırdın. Dəyirmançı burda ölmür, sağ qalır. Çox diqqət eləyin, baba bu fərqlilikdir sala bilərlər imtahana. Görürük ki, bu körlüğlu deyil, dəyirman keçən Həmzə deyil, dəyirmançıdır və yavatçı onu həpis edir ki, həmzə aldadıb çıxır çölə. Çölə çıxır görür ki, Həmziyə öz elə qratın açarını vermişdi, qratda e, buxovun açarını vermişdi. Qratda e, kim açarın, buxovun açarın kuroğu kimə verdisə, onu minməyə qoydu. Həm də Həmzə çox çox bilmiş şey idi. O Dürata qulluq eləyəndə qratında obruzdur. O tərəf bu tərəfinə keçib ona yem atmışdı ki, məni tanısın. Koroğlu deyir ki, Ayəkalovlan geyin çox sürmüşəm tərliyib, mini bincitmə, düş al məni gedəyinə, gəzdir tər soyusun. Koroğlu deyir, Həmzə deyir, "Biyoxdur mən onu yavaş-yavaş sürəcəyəm." Bunu deyib ki, Həmzə başlayır ki, ata aparsın. Koroğlu qayıdır ki, ürəyi dözmür deyir, "Canım Həmzə, gözüm Həmzə, Həmzə incitmə, quratı, budur sənə sözüm Həmzə, həncə incitmə, quratı." biləm onların mübahisəsi olur, dialoq olur. Həmzə deyir ki, elə sənin getdiyin var imiş. Sənin bu süfrənin qırınqırdığından yimişəm. Onu da vurursan başımıza, bu sənə yaraşan sifət deyil. Kəralo deyir ki, mən bilirəm ki, sən atı aparıb saxlayan deyilsən. Düzün də de görürəm sən niyə görə bunu aparırsan? Həmzə qayıdır ki, mən Həsən paşağım bəs gedirəm, Həsən paşağı aparıram və onu atıb bir ə qızı alacağam da, yəni o verəcəm ə, dona xatını alacağam. Koroğlu buna pis olur, deyir ki, bəs çorağı gülür, deyir bir qadından örtü bu at adam bir qadına dəyişərmi? Həməsə qayıdır ki, mən özün bilirsən ki, keçəl mərd olur. Sənin atının bir tükününə də qıyıb Həsən paşaya vermərəm sadəcə olaraq qıza görə aparıram. Sən nə vaxt Toqata gəlsən, sənə söz verirəm ki, öz əlimlə onun ə, səni öz əlimlə ona 1000 dərəcəyəm. Həm Həmzə görür ki, Koroğlu görür ki, Həmzə qratı aparır. Onda deyir ki, əylən qratın qiymətini 80 min sərkərdə mala da vermə. Sonra qayıdır, deyir ki, qıza gəlinə vermə. Həmzə deyir ki, arxayin ol, onu dünya malına verməyəcəm, dona xatnalacam. Deyir ay ki, heç onu dula, ərkənə, qıza, oğlana gəlinə vermərəm da. Də. Dəyişmə heyfdir. Kəroğlu ona qayıdır ki, bəs gəl düş aşağıı, qrat mənə ver. Həmzə deyir mən quşaq yadan məni aldıdasan. Nə isə Həmzəyə batsa qratı götürür burda, çıxır, gedir. Amma Həmzə ona söz verir ki, toqata gələndə Mən sənə onu öz əlimlə mindirəcəyəm. Çoroğlu görür ki, aday həmizə çıxdı, getdi. Özü acq idi, atı da arpasız. Elə bu vaxtı Çoroğlun əli, ayağı soyuyur. Görür ki, bir kişi 2 dənə də yüklü öküzi ilə gəlir, 4 meşokda nəsə üstündə belə çuvalda nələrsa var. Qaidir deyir ki, bəs dəyirmançı xanı Koroğlu qaidir ki, dəyirmançı yoxdur, indi dəyirmanda mən dururam. Kişi inanmır. Koroğlu da məcəl verir. Kişiyə gözün bəralidir. Öküzün üstünə çuvalları götürür. Görür ki, iki sarpadı, ikisi buğdadır. Arpaları üst-üstə tökür, verir atana, at yeyir. Buğdadları da tökür ora un üyüdür. Kişin də öküzün birin kəsir, bişirir, yeyir, çörəkdən yadan yir, at da yir, özü də doyur. Kişin də arpasını da pulun verir, öküzün də pulun verir, çıxır gəlir çənlini belə. Qıratı götürüb çıxmışdı. İndi düratla gəlir. Burada da bir qırğın düşür, çaxnaşma düşür. Ay, burada qan su yerinə gedir ki, bəs Koroğlu neçə dəfə belə getmişdi. Amma həmişə qələbi ilə gəlmişdi. Həm onu deyə gülə qarşılayırdı. Bu dəfə heç onu yaxşı qarşılamırlar. Eyvaz ona töhmətli söz deyir. Eyvaz özün əlindən heçnə gəlməyir, amma cəmaata töhmətli söz deyir. Nə isə Koroğluya çox ağır gəlir. Koroğlu qayıdır, deyir ki, keçən dövrəm belə qalmaz. Shadow könlünə məhlulsan, dəlillərin salam, salam almaz. Shadow könlünə məhlulsan, Koroğluyam deyim sənə, od tutub alışdısınə aşıqlığım bəstdir mənə, şad ol könül nə məhlunsan, dəyllər əsəbləşir, incilər, ürəkləri yumşalmır və deyirlər ki, bizim sözümüzün sənin üçün əhəmiyyəti yoxdur, özünə buyruq işləyirsən. Koroğlu buna əskoroğlunun əsəbi vaxtı, qayıdır deyir ki, mən heç kəsi burada məcbur saxlamıram. Getmək istəyirsiz gedin. Bu zaman dəyllər əsəbləşirlər, dururlar ayağa. Dəyli Həsən, Eyvaz. Eyvazı gətirib burda oğul eləmişdilər. Eyvazı artistlik eləyir özünə. Bu da Eyvaz mənim əsəblərimi oynadı. Dəmir çoxdur getmək istəyəndə Nigar xanım qalxırağa gözüylə işarə eləyir ki, siz hara gedirsiniz? Koroğluya görə gəlmisiniz bura. Onlar Nigar xanımın hörmətini saxlayırlar. Burası da çox düşür imtahana. Nigar xanımın hörmətini saxlayırlar və getmirlər. Burasında da çox diqqətli olun. Və ə, Nigar da ondan küsür. Kuroğlu lapis olur və Kuroğlu sözün deyir. Nigar xanımla burada dəyişirlər. Deyir ki, ala gözlü Nigar xanım üzün məndən niyə döndü? Sənə qurban şirin canım üzün məndən niyə döndü? Görür ki Nigar xanım ona pis-pis baxır. Və Nigar onun acılır ki, sən niyə dələrə getdirirsən? Ondan sonra müəyyən hadisələr olur. Kuroğlu görür ki ə tay bu dalaşmağın bir yeri yoxdur. Koroğlu'nun bir şeyi var ki, çox əsəbləşəndə üzü hissə 3 gün, 3 gecə yatırdı. Dərlilər də özləri başa düşürlər ki, biz pis bir hərəkət eləmişik. Geyib Koroğlu'nu oyadıb könlün almaq istəyirlər. Nigar xanım deyir, nə badı onu yuxusundan oyatmayın. Yuxusundan qaldırmaq olmaz. Dəmir çoxlu deyir ki, onda Nə vaxtı qoy yatsın, nə vaxtı durar. Onda biz gələri 3 günün tamamında Koroğlu yuxuda görür ki, Həsən paşa, e, Tovqatda Həsən paşanın qabağındadır, qrad da altındadır, ikisini yuxudan qalxır. O zaman görür ki, Eyvaz başının üstündə ağlayır. Ağ deyil, yox, bir söz, kövrəlib, bir sözə bəndiki ağlasın. Koroğlunun ürəyi səmändər kimi, bu səmändər quşdur. Səmändər quşu əfsanəsində Burda bir şey deyir, mənə çox xoşuma gəlir deyir. Eyvaz məndən nə istərsən, candımı, yaşdımı, nədir, axıdırsan ala gözün qandımı, yaşdımı, nədir. Eyvaz deyir, dur gedək, dərlər xanımlar səni göstər. Koroğlu heç buna inanmır. Nə qədər istir ki, Koroğlu onu aparsın dərlərin yanına, görür, inanmır. Amma görək bir şeir gəlir, musiqi səsi gəlir və Koroğlu durur ayağa, gör ki Nigar xanım çalıb oxuyur gedir Nigar xanım tərəfə. Nigar xanımın çox gözəl bir şeiri var. Bunu mən oxuyacağam sizin üçün. Deyir: Ay ağalar, ay qızlar, ay bu gələn yar olaydı. Haqqdan beləymiş yazılar. Ay bu gələn yar olaydı. Bağçalar olmasınlarsız. Heyvallar olmasın barsız. Heç gözəl olmasın yarsız. Ay bu gələn yar olaydı. Ay bu müvətt. Çıxdı canam. Müşçanların tökdü qanı sənə qurban nigar canım ay bu gələn yar ola idi. Koroğlu görür, burada dəyllərlə halallaşır. Və bir-birlərinə müəyyən şeirlər deyirlər, buraları keçək. Koroğlu geyinir, yavaş-yavaş düşür, toqata toqata gəlir, çıxır bir qarın evinə. Qarı qarıya deyir ki, qonaq Allah qonağıdır, məni saxla. Bəs qarı deyir ki, əcəb niyə saxlamuram ki. Koroğlu ona pul verir, tapşırıq verir. Get falan şey al, bunları al. Qarı öz üzünə soruşur ki, tək canına bu bu, bu qədər şeyin yeynirsən? Koroğlu qayıdır ki, on adamlıq xörəyi bişirir vəsaitə. Qarı gedir, on adamlıq xörəyi alır, gətirir, bişirir. Deyir, abala hanı bəs bu qonada çoroğlu qız ilə hamısını çək gətir mənə qarı hamısını çəkir gətirir çoroğlu bir batman vurur, yiyir, batmanı vurur yeyir qutarır ikinci batmanı vurur yeyir qutarır qarı görür ki heç də qalmadı qarı da yemək istəyir çoroğlu tərif eləyir bir dəfə 2 dəfə 3-cü dəfə tərif eləyəndə qarı yeyir və bundan sonra onlar yeyillər rahatlaşdılar çoroğlu deyir ki sabah gələrlər yəni mənim qonaqlarım gəlmədilər Qarda təcavə qayıdır, deyir ki, sabah mən evdə olmayacam, bəs Həmzə bəyin toyuna gedirəm. Həmzə day kişi olub çıxıb ortalığa, beş dəstərik. Həmzə tay bəy olub keçəl Həmzə sayılmayan Həmzə, çünki qrat gətirib axı. Çox deyir, Həmzə bəy, Həmzə bəy kimdir? Bəs qayıdır ki, Hasan Başanın kürəkəndir, sabah çox igi doğlandığı Yev Koroğlu var ha, eşidib. Eşitmisən onu? Deyir, hə, Yev onun qratını gətirib. Koroğlu deyir, ay qarda nənə, Koroğlu'nun atını harda saxlayırlar? qayıdır ki, Həsən paşanın tövləsində, amma deyirlər, yaman bətdir. Hamını şil küt edib, mehdər qalmayıb, hamını öldürür. Mm -hmm. Çoroğlu öyrənməsinə öyrənilir. Yatırlar, səssər tutelsən, çoroğlu durur, ə, sazı çiyinə alır, gedir ora. Mm -hmm. Toydur, məclisdir. Eştidilər ki, aşıq gəlir. Bu zaman sual verirlər ki, paşalardan biri sual verir ki, "Hara aşığısən?" O da deyir ki, qaf anrı, eee, belə deyək, tayınnam, qafın anrı tayınnam, ağrın alam. Qaf dağda Qafqaz dağlarıdır. Qaf dağı, bizim Qafqaz görürsüz, qaf var Qafqaz sözündə də. Qafqaz dağlarınam, yəni bu tərəflərdənə. Deyir, Koroğlu'nu tanıyırsanmı? Deyir, çox yaxşı tanıyıram. O mənim başıma bir dəfə bir iş gətirib. Bəs mənə qayıtdılar ki, ə, mənə bir dəfə dedilər ki, Ə, mənə demədilər, məni tutdular, əsir aldılar, başıma bir torba keçirdilər. Ə, apardılar. Koroğlunun atı qrad xəstələnib, biş, xəstəlenme yox, dəli olub. Hamını yiyib, hamını çeyniyiib, dişliyib. Ona deyiblər ki, onun ancaq aşıq oxumalıdır. Bəs mən də aşıq apardılar məni, sağdılar onun tövləsinə, başıma oyun açdı. Amma ondan sonra ə 10 Çini qaçdı, çıxdı, getdi. Ona mütəmadi olaraq çalıb oxumaq lazımdır. Sas çalıb oxumaq lazımdır. Koroğlu ondan sonra aşığlıq eləyir. Aşığlığı buna görə öyrənir. Həsən paşa deyir, necə oldu at sağaldı? Koroğlu qayıdır ki, bəli, at sağaldı. Burda paşalardan biri istəyir ki, danışsın ki, ha, paraq ilə bunu salaq qratın yanına. Hasan paşa göz qaş eləyir ki, yo. Deyir, "Mona aparın, yedirdin, içirdin. Aşpas Koroğlu'nu aparır, biraz yemək qoyur. Aşpas Koroğlu yeyir, hamsını yir, qutar. Deyir, "Yenə ver, yenə ver." Aşpas görür ki, bu nəsə ə, adi bir adamı xoşlamır. Bu bu qədər yeyənmaz. Aşpas şübhələnir ki, bu Koroğlular. Koroğlu aşpaza saldırır, qazan üstünə də oturur. Aşpasın yazığın orada ürəyə gedir. Yeyir, qıfılanır, altdan qıfılanır, üstdən qıfılanır, gəlir. Ə bu nə deyirlər ki, gəlir deyir, yeməy yemişəm. Bay, mən rahat şəkildə gəlib sizə çalıb oxuya bilərəm. Həsən paşa deyir ki, bəs onda ə, indi bir çal görək, qulaq asaq görək. Bu ə, qratın görünüşü necədir? Paşa deyir, sənə nişan verim qratı. Əbrişin pəktən yalı gərəkdi və s. belə qratı tərifleyir söz tamaman yetir Hasan, Hasan Paşa deyir ki həman qrad deyir mən tövləmdədir indi dey görüm ə, mən ikidəm yoxsa qoroğlu laqayət deyir ki hə sən gəyib onu gətirməsənsə yəqin sən on ə, bu icidlikdən birini yerəmisən da uzun sözün qısası deyir ki bir sənə deyim ki ə koç igidin nişanının aça yağlara meydan gərəktdiyi, nərə çəkib atlanda ortaya, qaça qabağının düşman gərəkdi. Uzun sözün qısası bunlar dəyişməkləri olur bir az. Çox deyir paşa gedək. Bu ə, şərtimi sizə deyirəm ki, mən ona çalbo oxuyacam amma tövlüyə girməyəcəm. Paşalar razı olur, fikirləşir ki, üzdə razı olur da. Uzaqbaşı arxasından vurub ə, salarıq içəri. Və ə gəl-xa gəl hamısı gəlib çıxırlar tövlərin yanına paşalar, bəylər qrat hiss eliyir, qoxu alır, heyvanlar qoxudan bilir axı, koroğlu gəlib, paşalar arı kimi sovaşdır, qapın çatlarına baxırlar, ordan-burdan koroğlu başlayır deyir, deyir. Bizim elin dəliləri girər meydana mərd olur, ölüncə meydandan çıxmaz, girəndə meydan gərdi olur, şəhər deyilir qraf köroğluğun səsini işdir, dağdır aləmi, hər tərəfi dürtmənlidir, dirsəklidir və ə, bu məcburi şahiş aşıq tezol gir içəri, dünyanı dünya malına səni qənaəyləyəcəm, onda köroğlu biləcək ki, biz kimikdə Mhm. Qapını açırlar, çoroğlu itəlif salırlar içəri. Çoroğlu görür, körəlir. Deyir: "Çənli beldən səni deyib gəlmişəm." Bu da məşhur şeirdir. Bax, burada deyilir: "Alma gözlüm, qız bir çəklim qrad gəl. Dəmir libas, polad geyib gəlmişəm. Alma gözlüm, qız bir çəklim qrad gəl." Çoroğlun bu sözləri ata çox xoş şək gəlir. O da üzün tutub ə, bu düşmənlərdən ə mübarizə aparırlar, çıxırlar. Kiroğlu kənarda dayanır, dey deyir ki, Asanpaşa bu dəfə bürcə çıxdın, yəni qaçdın, qurtardın. Gələn dəfə haraya çıxsan da eybi yoxdur, səni öldürəcəm. Borçsu porsuğun sağlamlığını istəyər. Bu sözü deyir və Yavatça qıratı götürür, çıxır ortalıqdan. Gəlirlər, çatırlar, çənli belə artıq qol qutarır. Çənli beldə qırat görür, kişinir. Görürlər ki, Koroğlu gəldi. Dərlər sevinirlər, tökülürlər Koroğlunun yanına. Koroğlu qayıdır ki, danış görək nə elədin, atı necə gətirdin? Koroğlu hamsı, eee, çəmizi ilə olan hadisələri hamısını danışır. Deyir, unutmayın ki, siz haqlısınız. Gərək mənə etibar edib, mən etibar eliyib, açarları ona verməyidim. Koroğlu sonda səhfin boynuna alır. Bax buna da çox diqqət yetirin. Amma yadınızdan çıxarmayın ki, mən Koroğluyam. Nigar xanım gördü ki, Koroğlu yenə əsəbləşir, söhbəti zarafata çevirdi. Amma deyib bir şey oldu ki, Koroğlu mən içəri girəndə o üzəngisin keçən Həmzə Koroğluya verir, Koroğlu qrafı götürür, gedir. Nigar xanım görür ki, kişi əsəbləşir, əsəbləşir, dağqızışır təsən, başlayır kişinin yasalamağa, pasalamağa ki, Ey, yoxdur sən getsən, qoçaxsan, e, heç nə olmaz, həm də sən çox qarasan. Üzün, gözün qaradır, ey, qorxarlar səndən, deyirlər. Bu şeiri də çox sevirəm. Sonda belə bir şeirə yaxınlaşır. Dərlər hamısı gülüşür. Koroğlu özü də gülür. Qayıdır ki, bəs Nigar xanıma şeirdir. Mənə qara deyən gözəl, qaşların qara deyilmi? Qaşların qara rəkdə deyilmi? tökülüb deyir dal gərdənə saçların qara deyilmi deyir sən özün qaşın saçın qara deyilmi çəlnli beldə qurdum binə bənzəyirsən aya günə ağ üzündə dənədənə xallarım qara deyilmi fikirin qara rəng çoroğlum ayıldı sizə qulaq verin saza sözə siyah sürmə ala gözə çəkibsən qara deyilmi Ə, sürməni deyir qara rəngdə sürməni o gözlərinə çəkmisən, o qara rəngdə deyil, mənə qara deyirsən. Belə keçərləmzənin qatı qaçırması qolunu bütün da imtahana düşə biləcək bütün xırdalıqlarına kimi dedim. Bura kim qulaq asmısız sağ və Allah sizə hal olsun, çox sağ olun, minnətdaram. Elə bu izaha qulaq asıb həqiqətən də bunu başa düşmək olar. Keloğlu ilə bolbəyin izahı da var, axtarış eləyib tapa bilərsiniz. Belə Təchi, bizim bu ən böyük problemimiz, bax belə keçən həmsənin qrafda qaçırması qol olsun, onu da belə həll elədik. Sağ olun, hər birinizə vural arzulayıram.